Salam hörmətli izləyicilər, əziz biologiya sevərlər. Sizinlə Limit nöqtəsundan 14-cü sınavın izahı ilə qarşınızdayıq. İzaha başlamamızdan ilk öncə kanalımıza dəstək məqsədi ilə abunə olmağa, əgər bəyəndiysənsə bəyən butonuna basmanı xahiş edirik. Birinci sualımıza deyilir ki, yalnız duzlu su balıqları üçün səciyyə xüsusiyyətləri müəyyən edin. Ümumiyyətlə yadınıza saxlayın, yaşama yerinə görə balıqlar iki cür duzlu və şirin su balıqlarına bölünür. Duzlu su balıqlarının bədəndəki təzyiq, yadınızda yaşadığı mühitin təzyiqindən aşağıdır. Və bu təzyiqi tarazlaşdırmaq üçün onlar daima su içirlər. Su içdiklərinə görə bədəndə çoxlu miqdarda duz toplanır. Duzun miqdarı çox toplanmış, nəticədə onlar toplanmış dozda sidiyin az miqdarda ifraz olmasına səbəb olur. Və bunlar da sidiyi az ifraz etdiklərinə görə o toplanan o duzu qəsmələr vasitəsilə bədəndən xaricə çıxırlar. Şirin su balıqlarında isə bədəndəki təzyiq yaşadığı mühitdən yuxarıdır. Su içmirlər. Duzlarda suda qəsmələr vasitəsilə udurlar. İndi görək nə soruşur. Bizdən deyir ki, uyğun gələni götürəcəyik. Burada duzda su qəsəmə vasitəsilə udur. Xeyr. Dedik ki, bu şirin sulara aiddir. Duzlu su artıq qəsəmələrdən xüsusi cəyə vasitəsilə xaric olunur. Bəli, bir bunu götürmüş olacağıq. Sonra 1-2-ni götürəcəyik. Bir də çox az miqdarda sidik ifraz etmələrini götürəcək. Məddaltı bəzin sintez etdiyi insulin zolanın tərkibində en qədər amin turşusu olarsa, buzalın translyasiyasından neçə mol su ayrılır? Yadınıza saxlayın ki, ümumiyyətlə bir zəncirli zolalda sintez olunan suyun miqdarı n-1-dir. Burada bir zəncirin sayını göstərir. İnsulin isə 2 zəncirli zolal olduğuna görə onda ayrılan suyun miqdarı n-2 olacaq D variantı. Əgər məsələn tutalım ki, biz buradan hemoglobini götürmüş olsaydıq, onda n-4 yazacaqdıq. Sonra diaqramda hansı işarələr dəyişməlidir? Deməli, noxud bitkisi. Noxud bitkisinə aid xüsusiyyət. Məsələn, tutalım ki, noxud bitkisi fərdi seçimə tətbiq olunur. Bəli, düzdür. Yəni bunun yerini dəyişdirməyi. Noxud bitkilər populyar zərərli restiv mutasiyalar toplanmır. Xeyr. Dedik ki, öz-özünə tozlanmada zərərli restiv mutasiyalar homozigot vəziyyətə keçir və məhv olaraq çıxdaş olunub gedir. Burada isə mənfi işarəsi qoyulduğuna görə bunu dəyişmək lazımdır. 1. Bığcıqlar yarpağın şəkil dəyişməsi. Bəli, meyvə bitki zolalı zəngindir. Bəli, ancaq bunda mənfi işarəsi qoyulduğu üçün bir də bunu dəyişmək lazım gələcək. Bu da bir də bunu dəyişmək lazım gələcək. D variantına uyğun gələr. Sxemdə verilmiş genotipə malik orqanizmlərin aid olduğu dəstənin nümayəndə xas olan ifadələr bu kəpənəklər dəstəsi və pulçuq qanadlar dəstəsi. Bəzi növün orqanizmində bu isə güvədir. Biz nə deyir? Kəpənəklər və ya pulçuq qanadlar dəstəsinə dişiləri yadınızda saxlayın ki, XY, erkəkləri isə XX olur. Və ümumiyyətlə buna görə də bəzi növlər orqanizm cinsiyyət müəyyən olması yumurta hüceyrədən asılıdır. Bəli, dedik ki, bunun dişisi X, Y-dir. Ona görə xas olan ifadələr dediyinə görə biri götürmüş olacağıq. Cavab 1 olacaq. Sonra bütün növlərində erkək vətlərin cinsiyyət xromosomlarına 2 tip qamət hazır. Dedik 2XX-də 2 tip qamət hazırlayır. Bəzi növlərində erkək və dişi vətlərin cinsiyyət xromosomu çiyələk bitkisində olduğu kimi dedi ki, çiyələk bitkisində də dişi heteroqametlik olur. Bəli, bunu da götürürük. Daha sonra müxtəlif növlərin dişi vətlərin genotipi XY və yaxud da X0 ola bilər. Bunu da götürə bilərik. Məsələn, güvədə görürsünüz ki, X0-da digər nömrə XY ola bilər. Ona görə də bunu da götürmüş oluruq. Sonra keçirik növbə 5X o genotiplə dişi vətlər hazırladığı cinsiyyət xromosomu olmayan qamətlər autosom xromosomlarda olunur. Bunun autosom xromosomla əlaqəsi yoxdur. Ona görə cavabımız C variantı olur. 5-ci sualımızda nədir soruşur? 5-ci sualımızda deyirik ki, elin bir diaqramına uyğun bəndi müəyyən edin. İnsulin hormonu, somatotrof hormonu, bir də onun oxşar fərqli cəhətlərini müəyyən edəcəyik. Birinci insulin hormonu nədir? İnsulin hormonu
qanda qlikozanın miqdarını tənzimləyir. Bundan başqa insulin hormonuna aid olan xüsusiyyət yoxdur. Sonra keçirik somatotrop hormonu. Somatotrop boyun inkişafına təsir göstərir. Bir də cinsiyyət sisteminə də inkişafına da təsir göstərmiş olur. Hər ikisi üçün ortaq xüsusiyyət zülal mənşəli olması, hər ikisi. Bir də bilavasitə qana sintez olunması, daxili sekresiya vəzləri, hormonlar qana sintez olunur. 6-cısı insan orqanizmində verilmiş sümüklərin hansının sayı onun sərbəst aşağı ətraf uzun boylu sümüklərin sayı ilə birin birə nisbətində olacaqdır. Ümumiyyətlə yadınızda deməli çiyin qurşağı sümüklərinin çiyin qurşağı sümüklərinin sayı 4-dür. Eşitmə sümüklərinin sayı 6-dır. Aşağı 6-dır. Aşağı ətraf sümüklərinin sayı 2-dir. Boyun fəqərələrinin sayı 7-dir. Qabırğaların sayı isə 24-dür, yəni 12 cüt. İndi bizə deyir ki, birin birə nisbətində, yəni 6-nın 6-dır, bu da B variantına uyğun gəlir. X-i müəyyən edin, əsas toxuma, örtük toxuma. Əsas və örtük toxuma üçün ortaq xüsusiyyət hüceyrələr fotosintez getməsi. Yəni bitkilərin cavan dəricə hüceyrələrində fotosintez prosesi həyata keçirir. 8-ci sualımızda nə soruşur? Bitkinin yarpaq toxumaları haqqında ifadələrdən hansı doğru deyil? Deməli, yarpaq damarları ötürücü və mexaniki toxumada təşkil olunmuşdur. Bəli, yarpaqlarda olan sütunvari toxuma hüceyrələrində karbon qazının fiksə olunması süngərvari toxuma ilə müqayisə daha sürətlə gedir. Bəli, bu da düzdür. Yarpaqlarda ifraz toxuması tərəfindən ifraz olunan maddələr mum örtüyü və suyu buxarlanması qarşısını alan bir uyğunlaşmadır. Bəli, bu da düzdür. Yarpaqlar damarlar həm ölü, həm də canlı hüceyrələr rast gəlinə bilir. Bu da düzdür. Yarpaq lətlində yalnız fotosintez əsas toxumu ola bilər. Xeyr, bu səhvdir. Ona görə cavabımız olacaq Y variantı. Örtük toxuma da var, yarpağın ötürücü toxuma da var. Yarpağın lətlində ötürücü toxuma da var. Ona görə fotosintez edici cümləsi yanlışdır. Bilavasitə mitoz bölmə nəticəsində əmələ gəlir. Deməli, sfaqonun zigotu yox, götürməyik. Milçəyin yumurta hüceyrəsi meyoz bölmədə, qıjının sporda meyoz bölmə nəticəsində günəbaxan yumurta hüceyrəsi, yumurta hüceyrəsi ilk dəfə 3 dənə ardıcıl mitoz bölmə nəticəsini keçirib, sonradan əmələ gəlir. 10-cu sualımıza deyir, hansı populyasiya təbii seçmə təsirinə daha tez məruz qalar? Deməli, ümumiyyətlə genlərin sayının çoxluğu, xromosom sayının çoxluğu, xromosom dəstələrinin bir və ya bir neçə artırması, biomüxtəlifliyin olması populyasiya daha az dayanıqlı edir və bunların da populyasiyaya dayanıqlığını azaldır. Ona görə də cavabımız olacaq B. Haploid xromosom dəstəsinə malik olan Daphnia populyasiyası olmuş. Sonra günəbaxan min çiçəkdən ibarət olan çiçəkdən 12 qat mayalanmayla iştirak edən xromosom dəstənin sayı 3250 N olduğunu nəzərə alsaq, qrupunda 2 qat mayalanmada iştirak etməyən çiçəklərinə nə qədər ləçək olar? Bitki diploiddir. Ümumiyyətlə yadınıza saxlayın ki, 2 qat mayalanma nəticəsində bir dənə mərkəzi hüceyrə iştirak edir. Bu 2 xromosom dəstinə malikdir. Sonra da bir yumurta hüceyrə iştirak edir. N plus bu üçünün də üzərinə gəlirik. Üzərinə gəlirik 2 dənə N spermi demək 5-in. 3250-ni də 5-ə bölsək, 3250-ni 5-ə böləndə 650 etmiş olur. Yəni 1000 çiçəkdən 650-sində boru şəkillidir. Onda 1000-dən 650-sini çıxanda qalır burada 350 qalmış olur və bir çiçəklərdə 5 yarpağı istər cinsi içərisində reproduktiv orqanları olan çiçəklər, istəyirsən olmayan çiçəklər, hər birində ləçəklərin sayı 5-ə bərabərdir. 350-ni də biz 5-ə vursaq eləyəcək 1750-yə C variantı. Xaçlı hörümçəyə aid xüsusiyyətləri müəyyən edin. Bu da xaçlı hörümçəyə ürəyi boru şəkilli olması, tənəffüs dəliklərinin var olması,
xaslı hörümçəyə aiddir. Canlılar arasında biotik əlaqə formalarından hansı eyni populyasiya fərdləri arasında rast gəlinir? Ümumiyyətlə, biotik əlaqə hansı eyni populyasiya daxilində baş verə bilər? Ümumiyyətlə, yadınıza saxlayın ki, növ daxili və növlər arasında ola bilər rəqabət. Həm növ daxilində, həm də növlər arasında ola bilər. Çiçəkli bitkilərin toxumaları hansı hissəsi yalnız ana bitkinin xromosomlarını daşıyır? Ümumiyyətlə, yadınıza saxlayın ki, toxumun qabığıdır. Yumurtacığın divarından əmələ gələn yumurtacıq divarı və dişicik ana bitkisinin xüsusiyyətini daşıyır. Buradan da nə idi? Deyilənlərimi olsun, yalnız qabıq. Ana bitkinin xüsusiyyəti. Hansı ifadə doğru deyil? Biz buradan doğru olmayanlarını seçəcəyik. Deməli, bircinsli çiçəklər, bitkilər hermafrodit ola bilər. Bəli, bircinsli çiçəklər, məsələn, qarğıdalı bitkisini götürsək, burun təpəsində sübürkə çiçək qrupunda yerləşən erkək çiçəklər, qolduğunda isə qıça çiçəkləri olur və bunlar nədir? Hermafroditdir. Biz bilirsiniz ki, hermafrodit bir çiçəyin içərisində həm dişiciyi, həm də erkəkciyi varsa, buna deyirik ki, hermafrodit. Bircinsli çiçəklər olan bitki hermafrodit olmaya bilər. Bəli, olmaya bilər. Məsələn, söyüdük, qulaq götürək, birində dişi, bir digərində isə erkək. İkinci çiçəkli olan bitkilər yalnız hermafroditdir. Bəli, budur. İkinci çiçəkli olan bitki hermafrodit ola bilməz. Elə D variantı olmuş olacaqdır. Xeyr, bu mütləq şəkildə hermafrodit olmalıdır. Yəni, erkək və dişi varsa bir yerdədirsə, bu hermafroditdir. Şəkildə göstərilmiş sklerin hissəsi üçün doğru olan ifadələr müəyyən edin. Döş qəfəsi verilib və soruşur ki, düzgün olan ifadələri buradan çapaq. Təkamüldə ilk dəfə suda qurda yaşayan sinfin nümayəndələrində əmələ gəlib. Xeyr, bunu demək olmaz. Təkamüldə suda qurda yaşayanlarda yaranmamışdır. Fəqərələr qabırğaları və döş sümüyündən təşkil olunmuşdur. Bəli, görürsünüz ki, burada döş fəqərəsi, sonra buradan qabırğalar və bu hissəsində isə bu hissəsi bu döş sümüyüdür. Altındakı fəqərədir, bu döş sümüyüdür, bu da qabırğalardır və bu düzgün cavabda doğru ifadələr müəyyən etdik dediyinə görə götürəcəyik. Sonra insan ontogenezi embrional dövründə əmələ gəlir. Bəli, embrional dövrdə əmələ gəlir. Təkamül ilk dəfə sürünənlər sinfi nümayəndəsində rast gəlmişdir. Bəli, bu da doğrudur. Fəqərələr lordozun əmələ gəlməsində xeyr, onun fəqərələri kifozun əmələ gəlməsində iştirak edir. Ona görə də cavabımız olacaq 16-da B variantı. Sonra 17-ci sualımızda nə soruşur? İnsan həzm sistemində karbohidratların, zolaların, yağların həzmi normalda hansı vəzlərin ifraz etdiyi fermentlərin təsiri ilə baş verir? Bu, mədə-altı vəzninin ifraz etdiyi fermentlərin təsiri nəticəsində yaranmış olur. 18-ci sualımızda soruşur ki, X-i müəyyən edin. Bu sürünən quşdur və biz burada X nədir? Ortaq xüsusiyyətidir. Yəni, sürünənlə quşun ortaq xüsusiyyəti zigotun bölünməsini qeyri-tamdır. Çünki hər ikisi yumurta hüceyrəsi iridir. Belə orqanizmlərdə zigot qeyri-tam bölünür. Dişi fərdlər heteroqametliyi, bəli, sürünənlər quşlar, kəpənək buna dişi heteroqametliyinə malikdir. Ağciyər tənəffüsü, bəli, bunu da götürə bilərik. Sağ yumurtanın reduksiya olunması xeyli hər ikisinə aid deyil. Bu da cavabımız olacaq B variantı 18-ci sualımızda. 19-cu sual. Mitoxondrilər hüceyrədə hansı funksiyanı yerinə yetirmirlər? Su molekulunun fotolizini, çünki su molekulunun fotolizini kloroplastlarda baş verir. Burada isə mitoxondrdə oksidləşməsi var, hüceyrə tənəffüsü var, ATF molekulunun sintezi var, DNT-si olduğuna görə ersi məlumatları daşıya bilir. Ancaq su molekulunun fotosintezi kloroplastlarda baş verir. 20-ci sualımız. 20-ci sualımızda nə soruşur? Heteroziz effektinin əhəmiyyəti ondan ibarətdir ki, bu zaman məhsuldarlıq artmış olacaqdır. C variantı.
İnsanın müalicə zərdabı vurulduqda, bu insan müalicə zərdabı bu COVID-19 vaxtı müşahidə olunub. Çox ağır keçirən insanlara gətirirlər, neynirlər? Həm zərdab vururlar. Bu orqanizm antitellərini alırlar və ondan süni hazır və ondan süni immunitet yaradırlar. Bu da B variantı 21-ci sualımızda. Ümumiyyətlə, qan plazmasından fibrinogen çıxardıqdan sonra yerdə qalan hissəsinə zərdab deyir. Yəni, bir dənə plazmadan fibrinogeni çıxardırıq, zərdabı alırıq. Onu da digər insana vurulduqda, deməli, orqanizm antitezi və süni immunitet yaranmış olur. Əgər normal ayırmaçlı sikli qadın yumurta hüceyrəsində əmələ gəlmiş yumurta hüceyrələrinin 572 autosom xromosomu varsa, neçə il müddətində getdiyini hesablayın. Autosom xromosomu varsa əgər, bir yumurta hüceyrədə 22 autosom xromosom var. 572-ni böləcəyik 22-yə. 572-ni 22-yə bölsək, bu zaman 26 almış olarıq. Ümumiyyətlə, orta illik göstərən 28 gündən bir götürülür və bir ildə də 13 dəfə yumurta hüceyrəsi yerləmir. Burada da 26 soruşda 26-nı 13-ə bölsək, bu deyəcək 2 il, yəni 2 il müddətində olmuş olacaqdır. Əlverişli şəraitdə bir bakteriya hüceyrəsində 6 nəsil əmələ gələn müddətdə 200 metr yarpaq sahəsində neçə kiloqram üzv maddə sintez olunur? 6 nəsil deməkdir ki, 6 dəfə bölünmə keçirir və bir hər dəfə 20 dəqiqə 6-nı vursaq 20-yi 120 eləyəcək. 120-ni də 60-a bölsək 2 saat etmiş olacaq. Bizə 2 saatdır. Burada nə soruşur? Biz düsturumuz var idi. Üzv maddə sintezi n bərabərdir. Kütləsi üçün düstur. N bərabərdir. S vurulsun T-yə. S-imiz neçədir? 200. Zamanımız da oldu. 2 saat 200'ü vuracaq 2'ye edəcək 400 qram. Bizdə nə kiloqram soruşduğuna görə bu deyəcək 0,4 kiloqram. Cavabımız olur 0. Müxtəlif növlərə aid olan A və B bitkilər çarpazlaşdırılmışdır. A növünə aid bitkinin tozcuğunun spermlər xromosom dəsti 22-yə bərabərdir. Çarpazlaşma zamanı 2 qat mayalanmada iştirak edən hüceyrə cəmi 94 xromosom olarsa, aid bitkinin yarpaq hüceyrəsinin anafazında cəmi neçə xromosom olur? Deməli, 94-dən birinci necik 22-sini çıxacaq. 94-dən 22-sini çıxsaq, bu zaman 2, 9, 72 qalmış olacaqdır və biz bilirik ki, 2 qat mayalanma 72 qalmış. 2 qat mayalanmada bir dənə mərkəzi hüceyrə 2-in, yumurta hüceyrə 3-in. 72-ni də sonra böləcəyik 3-ə. 72-ni də 3-ə bölsək, düşəcək 24-də. 24-də. Deməli, 72-ni 3-ə böləndə də alırıq 24. Bizdən nə soruşur? Deməli, bunda N xromosom dəstində 24-də, mərkəzi hüceyrədə isə 2N-dir. 2N-də 48 olmuş olacaqdır. Anafaza mərhələsindən soruşduğuna görə yadınıza saxlayın ki, anafaza mərhələsində hər şeyin sayı 2 dəfə, yəni 2N olur. 4N, 4C, yəni xromosomun sayı və DNT-nin miqdarı 2 dəfə artmış olur. 2N 48 isə 4N olacaq 96-ya uyğun gəlmiş olacaq. 25-ci sualımızda nə soruşur? Hansı ifadələr doğrudur? Doğrudur. A döş sümüyü bilavasitə döş sümüyü ilə birləşir. A sümüyü bilavasitə döş sümüyü ilə birləşir. Körpücük sümüyüdür və körpücük sümüyü döş sümüyü ilə birləşir. Bu düzgündür. Sonra var C pəncə sümüklərin birləşməsinə əmələ gəlmişdir. Bəli, bu da ola bilər. Sonra D sümükləri birləşərək çəngəl şəklini alıbdır. Bir də bu olmuş olacaqdır. Sonra 25-ci gələn bitkinin çiçəklər haqqında hansı ifadə doğrudur? Deməli, kələm bitkisində 2 qat çiçək yanlığına malikdir. Bəli, kələm bitkisi 2 qat çiçək yanlığına malikdir. Hermafroditdir. Bəli, kələm bitkisində həm iki cinsli, bir evli bitkidir. Həm erkəyi var, həm də dişisi var. Hər iki erkəyi olan, həm də dişisi olana bu hermafroditdir. Qeyri-tam çiçəklərdir. Xeyr, bunu deyə bilmərik ki, qeyri-tam çiçək deyil. Erkəkçiklər saplağı ilə birləşər, boru əmələ gətirir. Bəli, paxlalarda ümumiyyətlə erkəkçik saplağı ilə birləşib 10 dənə erkəkçik var, 9-u birləşib boru əmələ gətirmiş olur. Bütün çiçəklər həm tozlama, həm də mayalanma prosesi gedə bilər. Xeyr, bəli. Onun bütün çiçəklərində həm tozlama, həm də mayalanma prosesi gedə bilər. Deməli, cavabımız oldu 1, 3, bir də 5 olmuş oldu.
Sonra uyğunluğu müəyyən edin. Bu gördüyünüz kimi qalxana bənzər vəzdir. Hər birinin baş hərfini yazıram. Bu böyrək üstü vəzdir. Bu isə üzr istəyirəm. Bu mədə altı vəzdir. Mədə altı vəzdir. Bu isə böyrək üstü vəzdir. Bizə nəyi soruşur? Bu hormonlarla buna uyğunluğunu birinci qalxana bənzər vəzə uyğunluğu seçəcəyik. Qalxana bənzər vəzə uyğun gələn bir dənədir. İfraz etdiyi hormon əsas komponentlərindən biri yoddur. Bu sonra keçirik mədə altı vəzə. Mədə altı vəzə uyğun gələnlər bir B-dir. Normal fəaliyyətini öyrənmək üçün şəkər yükü sınağı aparırlar mədə altı vəzini. Bir də C, ifraz etdiyi amilaza fermentin miqdarı azalması pankreatit xəstəliyinə səbəb olmuş olacaqdır. Bu qədər. Sonra keçirik 28-ci sualımızda. Heyvanlar hər gün müəyyən cığırla su içmək üçün çaya gedirlər və çaya gedərkən çayın görünüşü və səsi onlarda suyun olması haqqında siqnal verir. Çay quruduqdan sonra heyvanlar bir müddət həmin cığırla çaya gedirlər. Lakin müəyyən müddətdən keçəndən sonra heyvanlar bu çayın sahilə gəlmək vərdişini tərk edərək yeni su mənbələri axtarırlar. Suyun olmasını bildirən qıcıqlandırıcı hansı növ qıcıqlandırıcıya aiddir və heyvanlar çaya su dalınca getməsi hansı refleks növünə aiddir? Deməli, birinci şərtdə qıcıqlandırıcı, yəni suyun olmasını bildirən qıcıqlandırıcı. Birinci bu şərti qıcıqlandırıcıdır. İkinci isə su dalınca getməsi refleksin şərti refleksə aiddir. Şərti refleks aid olmuş olur. Sonra 29-cu sualımızda çaya gəlmək üçün refleksə müəyyən müddətdən sonra tormozlamanın səbəbi nədir? Çaya quruduqda şərti qıcıqlandırıcı, şərtsiz qıcıqlandırıcı ilə möhkəmləndirilmir. Yəni su ilə möhkəmləndirmədiyinə görə bu refleks hüceyrə tərəfindən tormozlana bilər. Yəni hüceyrə tərəfindən tormozlana bilər. Mən burada tam geniş yazmıram, amma siz ekranı dayandırıb özünüz üçün qeyd edə bilərsiniz. Sonra 30-cu sualımızda deyir, bu refleksin tormozlanması hansı növündür və bu tormozlanma baş beyin yarımçıyan qabığa iştirak edirmi? Deməli, daxili tormozlanmadır. Yadınıza saxlayın bu tormozlanma növü. Bəli, edir. Şərti reflekslər mərkəzi baş beyində iştirak edir. Yarımkürəyin qabığından keçir və ona görə də deməli, tormozlanma olur. Daxili tormozlanma, bəli, şərti reflekslərin mərkəzi baş beyində iştirak edəcəkdir. Yarımkürəyin qabığından keçir və bu reflekslər qabığından keçir və ona görə də bunun baş verməsində beyin qabağı iştirak edəcəkdir. Bu qədər, diqqətinizə görə sağ olun, bəyənməyi və kanalımıza abunə olmayı unutmayın.